Deyir Adəm cənnətdən çıxarılandan sonra peşman oldu. Çünki inanmazdı ki Allaha yalandan kimsə and içə. Amma şeytan and içdi, Allah diyor onu, o qadağan olunmuş meyvədən neynədi? Yedi, bir səhvi iş gördü, xəta iş gördü, Allah onu cənnətdən çıxartdı. İndi bu səhvinə görə peşman olub, ağlayır, uzun müddət ağlayıb. Cənab Cəbrail gəldi onun yanına. Dedi Adəm, nicat tapmaq istəyirsən, istəyirsən Allah sənin o səhvini bağışlasın. Adəm dedi, əlbəttə istəyirəm. Məyər onun üçün ağlayıram. Cənab Cəbrail dedi ki, göyə bax. Göyə baxdı, orada yazılar gördü. Cəbrail dedi ki, indi mən sənə o yazıları oxuyuram. Mən dedikcə sən təkrar elə, Allaha o adlara and ver, Allah səni bağışlayacaq və səni tövbəvi qəbul edəcək. Baxdı, yazılıb orada, Ya Həmidu bi haqqi Muhammed, Ya Ali bi haqqi Ali, Ya Fatiru bi haqqi Fatime, Ya Muhsinu bi haqqil Hasani vel Hüseyn ve minkel İhsan. Adem bu adları dediyse ürəyi rahatlaşdı, ürəyi rahatlaşdı. Axırıncı ada gələndə birdən-birə ürəyi qəmləndi, gözlərindən yaş axdı ixtiyarsız. Dedi Cəbrail, axı bu adları deyəndə ürəyim rahat oldu. Amma axırıncıya gələndə o kimdi ki elə onun adını çəkəndə mən narahat oldum, qəmləndim, istər istəməz gözümdən yaş gəldi. Cənab Cəbrail ona öyrətdi ki, bu sənin nəslinə olan sonuncu peyğəmbərin nəvəsidir. Kərbəlada onun başına belə bir müsibət gətirəcəklər. Kərbəlada onu tək öldürəcəklər. Ona elə bir susuzluq gələcək. Hətta yahulal ətəşu beynəhu və beynəs səmau kətduğan deyir. Onun susuzluğu yerlə göy arasında tüstünün bürüdüyü kimi yeri göyü bürüyəcək, susuzluğu. Ona amma necə cavab verəcəklər? Qılıncla cavab verəcəklər. Onun başını qurbanlıq kimi kəsəcəklər. Bunu Cənab Cəbrail deyirdi, o da ağlayırdı.